Salam, əziz abituriyentlər. Sizinlə yenidən görüşürük və ümid varam ki, siz dərslərimizə həvəslə baxırsınız. Çünki bu dərslərimizin sizə köməyi olduğuna mən ümid varam. Onda gəlin görək, biz bugün sizinlə bərabər hansı məsələləri aydınlaşdıracağıq. Bugün bizim dərsimiz hüceyrənin biokimyası olacaq. Yəni, mövzumuz budur. Siz bilirsiniz ki, hüceyrənin biokimyası deyəndə burada bir çox məsələlər həll olunur. Yəni, bir çox məsələləri biz işıqlandıracağıq. Bunlar hansılardır? Ən çox siz bilirsiniz ki, sizin rastlaşdığınız məsələlər demək olar ki, hüceyrənin biokimyasından olur. Və o məsələlər hansı mövzuları əhatə eləyir? O mövzular təbii ki, bizə bəllidir ki, bunlardır. Birincisi hüceyrədə, hüceyrənin əsas enerji mənbəyi olan ATP haqqında söhbət eləyəcəyik. İkinci, nukleyin turşuları haqqında söhbət eləyəcəyik. Üçüncü, zülalların biosintezi. Dördüncü, fotosintez mövzusu. Beşinci, energetik mübadilə. Bilirsiniz ki, hüceyrədə plastik və energetik mübadilə gedir. Plastik mübadilədə kiçik molekullu maddələrdən iri molekullu maddələr qurulur. Ancaq energetik mübadilədə isə iri molekullu maddələr parçalanır və bu zaman enerji ayrılır. Ona görə də energetik mübadilənin biz ayrıca qeyd eləmişik ki, orada baş verən prosesləri sizinlə bərabər nəzərdən keçirdik. Uşaqlar, mənə elə gəlir ki, ATP o qədər də çətinlik törətməyən bir mövzudur. Yəni, hüceyrənin bilirsiniz ki, güc stansiyası mitoxondridir və mitoxondrilər ATP sintez edirlər. ATP-i isə biz adlandırırıq hüceyrənin vahid universal enerji mənbəyi. ATP-in quruluşu necədir? ATP-in quruluşuna nəzər salanda biz görürük ki, ATP-in tərkibində azotlu əsas var. Bilirsiniz ki, o azotlu əsas əsasən, deməli, əsasən yox, ümumiyyətlə adenindir. Onun tərkibində karbohidrat var. Karbohidrat pentozalardandır. Yəni, onu qeyd eləyəndə biz burada yazırıq ki, onun tərkibində pentoza var, karbohidrat var və təbii ki, orada ribozadır. Və sonra isə biz deyirik ki, orada 3 dənə fosfat turşusu qalığı var. Və niyə bu güc stansiyası adlanır? Və biz buna adenazin trifosfat turşusu deyirik. Ona görə ki, onun tərkibində olan bura, baxırıq bu rabitələrə, biz bunları adətən bu cür düz xətt yox, bunu işarə eləyirik bu cür. Bu işarə nə deməkdir? Bu işarə bilirsiniz ki, siz artıq mövzular oxumusunuz, məktəbdə təhsil almışsınız və bilirsiniz ki, həmin bu rabitələr ona görə makroergik rabitə adlanır ki, onların hər biri 40 kilojoul enerji saxlayır. Onda bir ATP molekulamız, yəni bizim bir ATP molekulamız özündə 80 kilojoul enerjini bu iki rabitə daxilində saxlayır. Onda əgər burada olan rabitənin biri sınırsa, onda alınır ATP, 40 kilojoul enerji ayrılır. Əgər bunun ikisi də sınırsa, 80 kilojoul enerji ayrılır və o çevrilir adenazin monofosfat turşusuna. Çox asanlıqla bu məsələləri həll eləmək olur. Yəni, əgər bizə sual versələr ki, 5 ATP molekulası özündən maksimum nə qədər enerji ayırar, siz 5-i vurursunuz 80 kilojoula və alırsınız cavabı. Yəni, burada mənə elə gəlir ki, bir çətinliyiniz o qədər də olmaz. Bizim bugün ikinci toxunacağımız məsələ nukleyin turşularıdır. Siz bilirsiniz ki, nukleyin turşuları iki cür adlandırılır. Hüceyrədə iki cür nukleyin turşusu var. Biz onlara deyirik DNT, biz onlara deyirik RNT. Uşaqlar, gəlin indi ikinci
məsələmizi araşdıraq. Yəni nukleyin turşuları haqqında sizin biliklərinizi möhkəmləndirmək məqsədi ilə, təbii ki siz bunları bilirsiniz, möhkəmləndirmək məqsədi ilə bir neçə məsələyə toxunaq. Deməli, nukleyin turşuları siz bilirsiniz ki, iki cür olur. Biz onları yazanda həmişə DNT və RNT yazırıq. DNT, bir də yazırıq RNT. Təbii ki, bunu deməyə o qədər də ehtiyac yoxdur ki, onların bir-birindən müəyyən fərqləri var. Misal üçün, siz deyirsiniz ki, DNT iki zəncirlidir, ancaq RNT bir zəncirlidir. DNT irsi məlumatları saxlayır, zülalın biosintezində olan məlumat orada yazılır. Ancaq RNT-lər zülal biosintezində iştirak eləyir. Və yaxud da ki, RNT-nin növləri var, ancaq DNT-nin növü yoxdur. Və bilavasitə biz fərqləndirəndə ən çox onları, biz deyirik ki, bu iki maddə də polimerdir. Siz artıq bilirsiniz ki, polimer iri molekullu maddələrin adlarına, daha doğrusu adlandırılmasında istifadə olunur. Poli çox meros hissəcik deməkdir. Burada monomerlər, yəni daha doğrusu sadə molekullar mürəkkəb molekullara çevrilir və polimerlərə əmələ gətirir. Həmin polimerlərdən biz indi DNT və RNT-ni nəzərdən keçirdirik. Deməli, bunların monomerləri nədir? Bax, bu məsələyə biraz diqqət yetirək. Deməli, biz deyirik ki, bunların monomerləri nukleotidlərdir. Və bir nukleotid ibarətdir 3 hissədən. Yenə də bir nukleotidin tərkibində azotlu əsas var. Onun tərkibində yenə, mən elə belə çəkirəm, karbohidrat var. Karbohidrat var. Və onun tərkibində fosfat turşusu qalığı var. Yəni, bir dənə də burada fosfat turşusu qalığı var. Və bunların, əgər mən DNT-nin azotlu əsası, karbohidratı, fosfat turşusu qalığı deyirəmsə, bizim DNT-nin tərkibində neçə cür azotlu əsas iştirak edir? Siz bunu, mən əminəm ki, bilirsiniz. Yəni, DNT-nin tərkibində var adenin, DNT-nin tərkibində var timin, sitozin və guanin nukleotidləri və yaxud da azotlu əsasları. Azotlu əsas deyəndə yalnız siz bunları başa düşürsünüz, amma nukleotid deyəndə bu üçünü bir yerdə başa düşürük. DNT-nin tərkibində 4 növ azotlu əsas, 4 növ nukleotid iştirak edir. Əgər RNT-ni aydınlaşdırırıqsa, RNT-nin tərkibində yenə azotlu əsas var, onun tərkibində yenə də karbohidrat var, onun tərkibində yenə də fosfat turşusu qalığı var. Amma burada fərq nədən ibarətdir? Fərq bundan ibarətdir ki, azotlu əsasların biri DNT-dən fərqlidir. Yəni, burada timin yerində urasil dayanır. Yerdə qalan nukleotidlər eyni nukleotidlərdir. Bir də karbohidrat burada dezoksiribozadır, burada isə ribozadır. Bu olur bunların fərqi. Onda yenə mənə sual düşür. RNT-nin tərkibində neçə növ nukleotid iştirak edir? 4 növ. Neçə növ azotlu əsas iştirak edir? 4 növ. Ancaq burada biri o birisindən fərqləndi. Hansı fərqləndi? Azotlu əsas fərqləndi. Timin yerində urasil dayandı. Və eyni zamanda bir nukleotid də fərqləndi. Desəm, görəsən düz olarmı? Aydın olur ki, yox. DNT-nin nukleotidlərinin 4-ü də, RNT-nin tərkibində olan nukleotidlərin 4-dən fərqli olur. Niyə? Bax, görürsünüz, karbohidrat fərqlidir. Mən həmişə bunu izah eləyəndə deyirəm, bax, uşaqlar, baxın, təsəvvür eləyək ki, biz burada bu üçünü mən götürürəm ki, bu bizim, yəni birincimiz A hərfidir, ikincimiz burada T hərfidir, üçüncüsü isə yenə də A hərfidir. Mən aldım burada hansı söz? Ata. İndi mən burada bunu yazanda, mən burada A karbohidratı dəyişdim, elədim N hərfi və bu adı söz tamamilə dəyişdi, oldu ana. Deməli, azotlu əsaslar
Nukleotidlər sözünü həmişə yadımızda saxlayırıq. Bizim nukleyin turşularının tərkibində neçə növ azotlu əsas var deyəndə deyirik ki, 5 növ. Amma bizə sual verəndə nukleyin turşularının tərkibində neçə növ nukleotid monomer rolunu oynaya bilər? Onda deyirik, 8 növ. Çünki DNT-nin və RNT-nin nukleotidləri bir-birindən fərqlənir. Və biz qeyd elədik ki, DNT molekulası iki zəncirlidir. Həmin o iki zənciri biz göstərəndə, göstəririk ki, DNT molekulasında iki zəncir, yəni bu qaydada bu, iki zəncirli bir molekuldur. Bu molekulun üzərində nukleotidlər yerləşir. Nukleotidləri götürəndə aydın olur ki, o nukleotidlərdən həmişə, əgər bir zəncirdə, molekul iki zəncirlidir, bir zəncirdə adenin varsa, mütləq bunun qarşısında timin dayanır. Və yaxud da zəncirdə timin varsa, deməli bunun qarşısında adenin dayanır. Adenin timinə, timin adeninə komplementardır. Yəni, onlar bir-birlərini tamamlayırlar. Onda, əgər bu zəncirdə sitazin varsa, onun qarşısında guanin dayanır. Guanin varsa, onun qarşısında sitazin dayanır. Onda deməli, nəticə çıxardırıq. Sitazin guaninin, guanin də sitazinin komplementarıdır. Yəni, bunlar da bir-birlərini tamamlayırlar. Komplementarlıq, yəni tamamlamaq sözü mənasına gəlib çıxandır. Və indi bizə birdən sual verirlər. DNT zəncirində nukleotidlər bir-biri ilə necə birləşir? Əgər mən polimer deyirəmsə, iri molekullu dedik maddələrdir və bunların monomerləri nukleotidlərdir. Onda bu nukleotidlər deyəndə bir zəncirdə bir-biri ilə necə birləşir? Və bu nukleotidlər molekulada bir-biri ilə necə birləşir? Zəncirin birində olan nukleotidin karbohidratı digərinin fosfat turşusu qalığı ilə birləşir. Və sizin kitabınızda bu gözəl şəkillə verilibdir ki, ona baxıb siz onu görürsünüz. Ancaq molekulun iki zənciri arasında olan nukleotidlər arasında rabitələr, biz deyirik hidrogen rabitələridir və qeyd edirik. Adeninlə timin arasında iki rabitə, yəni iki hidrogen rabitəsi, sitazinlə guanin arasında isə üç dənə hidrogen rabitəsi olur. Və buradan bizim çoxlu məsələlərimiz çıxır. Bir də bəzən məsələlərdə bizə rast gəlir ki, bunların sayına fikir verirsiniz sizə 1, 2, 3, 1, 2, 3. Bunu sayla bizə məsələdə soruşurlar. Və yaxud da bəzən məsələlərimizdə bizə rast gəlir ki, bizim nukleotidimizin özünün sayı nə qədərdir? Onda biz bunun üçünü bir yerdə götürürük. Əlavə olaraq məsələlərdə ən çox bilirsiniz ki, nukleotidlərin sayı verilir, hidrogen rabitələri soruşulur və yaxud da hidrogen rabitələri verilir, nukleotidlərin sayı soruşulur. Burada biz indi izah eləyəcəyik, heç bir çətinlik olmur. Başa düşəndə çox asan olur uşaqlar. Yəni, əsas odur ki, sən onun qaydasını biləsən. Və bir də bəzi məsələlərimizdə nə soruşulur bizdən? Yazılmır dərsliyimizdəki hansı nukleotidin, misal üçün, hissə cəhətdən götürəndə azotlu əsası daha böyük ölçüyə malikdir. Hansının ki, kiçik ölçüyə malikdir. Amma şəkilə nəzər salanda aydın olur ki, orada adeninlə guaninə nəzər salanda onlar böyük həcmə malikdirlər. Yəni sahələri daha böyük görünür. Ancaq timinlə sitazinə baxanda isə onların həcmi, sahəsi balaca görünür. Onda nəticə çıxardıram. Adeninlə timinin ölçüsü, yəni ikisinin ölçüsü, adenin plus timinin ölçüdən söhbət gedir. Nə qədərdirsə, sitazinlə guaninin də ölçüsü o qədərdir. Onda bunların sahə vahidinə görə götürəndə nisbətləri birin birə nisbət edir. İndi gəlin görək, bəs bizim hidrogen rabitələrinə aid məsələlərimizdə hansı tipdə məsələlərlə rastlaşırıq? Uşaqlar, deməli biz DNT-yə aid, yəni DNT molekulasına aid bir neçə məsələni sizinlə paylaşmaq istəyirəm. Yəni, biraz bunlara diqqət verək. Birinci məsələmiz,
DNT'de 264 hidrogen rabitəsi var. Və molekulada 24 adenin nukleotidi var. Hidrogen rabitələrinin sayını bizdən soruşur. Siz artıq bilirsiniz ki, adenin nukleotidlərinin sayı timin nukleotidlərinin sayına bərabərdir və onların arasında iki hidrogen rabitəsi var. Yəni burada adenin, bilirsiniz ki, iki rabitə timinlə birləşir. Onda bizim burada 24 adeninimiz varsa, 24, deməli bizim 24 də timinimiz var. Və əlavə olaraq artıq bəllidir ki, adenin timin arasında olan hidrogen rabitələrinin sayı elə onların özünün sayına bərabərdir. Onda bu ikisinin cəmi eləyir 48 hidrogen rabitəsi. Yəni hidrogen rabitəsi də oldu nə qədər? 48. Onda əgər 264 hidrogen rabitəsi varsa, mən 264 hidrogen rabitəsindən çıxıram 48-i, 48 rabitəni, yerdə qalan hidrogen rabitəsi düşür stazinlə guaninin payına. Yəni 14-dən 8-ini çıxanda 6, 5-dən 4-ünü çıxanda 1, bu da 2. Deməli 216 rabitə düşür stazinlə guaninin payına. Bu tip məsələləri biz bu cür həll edirik. Ola bilər ki, sizə burada soruşsunlar ki, stazinin sayı nə qədərdir, guaninin sayı nə qədərdir. Onda siz bilirsiniz ki, onların sayı nə qədərdirsə, sayı nə qədərdirsə, birini də sayın üstünə gələndə hidrogen rabitələrinin sayı eləyir. Onda siz bu alınan rəqəm ilə 3-ə bölüb 2-yə vursanız, stazinlə guaninin payını ala bilərsiniz. İkinci məsələmiz. DNT-də nukleotidlərin sayı 6400-dür. Adeninin sayı stazinin sayından 3 dəfə çoxdur. Bax, bu məsələləri həll eləyəndə həmişə bunu nəzərinizdə saxlayırsınız ki, məsələ sizə nə deyir? Mən bu məsələni oxuyanda birinci görürəm ki, mənə deyir ki, adeninin sayı stazinin sayından 3 dəfə çoxdur. Deməli, adenin, mən bunun qarşısına 3 yazıram. Onda adeninin sayı timinə bərabərdir. Bu artıq bir aksiomadır. Biz bunu bilirik. Və bizim bir də stazin və guaninimiz var. Çünki bunların sayı onda stazin və guaninin sayından 3 dəfə çox oldu. İndi məndən soruşur ki, DNT molekulasının bu hissəsində nə qədər hidrogen rabitəsi var. Onda biz götürürük ki, diqqətlə baxsaq bura, bizim burada 6 nukleotidimiz var. 6 nukleotid. Bu 6 nukleotidin aşağıda da 2 dənə stazin və guanin görürük. Üstünə gələndə 2-ni eləyir 8 nukleotid. Və mən sayıram, 8 nukleotidin arasında nə qədər hidrogen rabitəsi var? Mən görürəm ki, 8 nukleotidin malik olduğu hidrogen rabitələrinin sayı 3-ü vururam 2-yə 6, 3 də gəlirəm üstünə 9. Deməli 9 burada hidrogen rabitəsi var. Və mənə verilən məsələdə görürəm ki, 6400 nukleotid verilib, hidrogen rabitələrinin sayını soruşur. Onda tənasibimizi belə aparırıq. Əgər 8 nukleotid arasında 9 hidrogen rabitəsi varsa, onda bunu yazmışıq. Onda bizim verilən nukleotidlərimizin sayı 6400-dür. Onda 6400 nukleotidin arasında X rabitə olar. Və burdan biz X-i tapırıq. Yəni artıq bu sizin öhdənizdədir. Siz bunu vurub 6400-ü vururuq 9-a və bölürük 8-ə. Yəni vurub yaza da bilərik ki, X bərabərdir 8, 6400 vuraq 9. Və burdan biz bunun bir dəfə, bu isə gedir 8 dəfə. 8-i vurub 9-a alacaq cavabını. Məsələn, yəni burada qalan rəqəmi vururuq buna və alırıq bunun cavabını. Yəni bu sizin əlinizdə
heç nədir. Hesablamaq, yəni belədir. Bax, bu məsələlərə diqqətli olursunuz ki, bunların gediş qaydası budur. Və gəlirik üçüncü məsələyə. Üçüncü məsələmiz nədir? Belə məsələlərə rast gəlirik. Riyazi qabiliyyəti güclü olan uşaqlarımız bunu çox asanlıqla həll edirlər. Amma bəzən bəzi uşaqlarımızda baxırsan ki, çətinlik yaranır. Və onda deyirik ki, uşaqlar, gəlin görək, bu bizdən nə deyir? Yəni, bir, mən həmişə deyirəm ki, primitiv üsulla gəlin bunu həll eləməyə çalışaq. Burada indi timin nisbəti neçə verərsə, mən bura əvvəlcə yazmamışam, özümüz götürək ki, misal üçün, bax, bunu, mən indi, bərabərdir, 5-dən 3, 5-dən 4, 4-dən 2 öz istənilən bir rəqəmə salıram ki, bunların nisbəti belədir. Deyək ki, 5-in 2-yə nisbətidir. Və indi məndən nə soruşur? Timin nukleotidlərinin sayı nə qədərdir? Mən nəzər salanda bura görürəm ki, adenin və timinin sayı sitazin və guaninin sayına nisbətini götürəndə nisbətdir. Və 5-dən 2 nisbətidir. Onda mən götürürəm ki, burada 5, bu da 7. Baxın, 5, bu da 7. Deməli, burada 7-nin arasında timin neçə dənədir? Bir dənə. Onda mənə verilən 7000 dənə nukleotidin arasında isə X qədər nə olar? Timin olar. Onda biz tapaq X-i. X bərabərdir 7. Bu da 7000 və burax da indi bir yazmırıq, belə yazırıq. Və burada bərabərdir x-imiz nəyə? Buradan və 1000. Gəlin biz misal üçün nisbəti yoxlayanda nukleotidlərin sayı 7000-dir və 1000 dənə də alındı bizim nəyimiz, soruşduğumuz timinimiz. Və bunu bundan tapırıq. 1000 dənə timindirsə, təbii ki, onun qarşısında 1000 dənə də adenin olur. Və bizim 2-miz artıq 2000-dir, 5000-imiz də qalır artıq sitazinlə guaninin payına. Bu məsələlər, yəni mənə elə gəlir ki, başa düşüləndir və biz bunları bu yolla həll eləyə bilirik. Digər bir misal üçün, məsələ növünə rast gəlirik ki, bilirsiniz ki, siz indi cədvəllərdən çox istifadə olunur. Yəni, biz testləri cədvəl şəklində müşahidə edirik. Orada yenə də bizdən məçhul tapmaq tələb olunur. Onun bir misal üçün misalını mən sizə deyirəm. Sizin misal üçün, abituriyentlər üçün bizim Dövlət İmtihan Mərkəzinin buraxdığı test toplusunda belə bir məsələ var. Və o cədvəl şəklindədir. Yəni, o cədvəl şəklində olanda nə göstərilib? Orada göstərilib ki, mən öz müşahidələrim nəticəsində, yəni dərs dediyim uşaqlarla və abituriyentlərlə məşğələlərdə nə müşahidə edirəm? Bu məsələni həll eləməkdə çətinlik yaranır. O çətinlik nədən ibarətdir? Deməli, o çətinlik bundan ibarətdir ki, bizə verilir ki, hidrogen rabitələrinin sayı cədvəldədir bu. Hidrogen rabitələrinin sayı 3400-dür. Nukleotidlərin sayı 3500-dür. Və bizdən soruşur ki, adenin nukleotidlərinin sayı nə qədərdir? Bu, biraz öyrəndiklərimizdən kənara çıxmadı. Bunun üçün bir düstur təyin olunub. O düstur nədən ibarətdir? Hidrogen rabitələrinin sayı bərabərdir. Nukleotidlərin sayı vurulmuş 1.5 adeninə. Yəni, burada nukleotidlərimizin sayıdır və vurulmuş 1.5 və çıxaq, adenin yox, yəni 1.5-ə vurulur. Və burdan bizim adeninimiz çıxılır. Yəni, adenin. Və burdan bizə götürəndə ki, bizim 3500-ümüz artıq nukleotidlərin sayıdır. 3500
nukleotidlərin sayıdır. Bunu mən vurdum 1,5 elədi. Və bilirsiniz ki, riyaziyyatda bizim hidrogen rabitələrinin sayı da burada 3400 olduğuna görə verilən bu bir rəqəmdir. Biz rəqəmləri yer dəyişəndə artıq 3400-ümüz hələlik dəyişmirik, bərabərdir 4500-ə. 4500 çıxdıq buradan, gətirdik 3400-ü bura və adenin artıq buradan gələndə gəlir ki, adenin bərabərdir, keçirtdik yerlərini, 4500 çıxaq 3400. Onda adeninin sayı olur 1100. Bax, bu tip məsələləri həll eləyəndə bu düsturdan istifadə eləmək lazımdır. Mən elə gəlir ki, nukleyen turşuları haqqında danışanda bu sizdə hardasa bəzi məsələlərin həllinə köməkliyə elədi. Və növbəti bizim proqramımızda olan zülalların biosintezidir. Zülalların biosintezində siz hansı məsələləri yadınızda saxlayacaqsınız? Siz bunları bilirsiniz. Yəni siz bilirsiniz ki, zülalda polimerdir. Amma zülalın polimeri 20-yə qədər amin turşusudur. Həmin amin turşuları sizə cədvəldə verilib dərsliklərimizdə. Və biz bilirik ki, əgər bizim DNT üzərində hər hansı bir zülalın məlumatı yazılan kiçik bir hissəmizi gen adlandırmışıqsa, həmin gendə nukleotidlər ardıcıllığı var. O nukleotidlər ardıcıllığını məlumat RNT öz üzərinə köçürdür transkripsiya və çıxır sitoplazmanın içərisinə, onun zəncirinin üzərinə ribosom daxil olur və həmin ribosomun fəal mərkəzində iki nukleotid yerləşir, bunu da bilirsiniz. Və həmin ribosomların addım-addım atması nəticəsində başlayır məlumat RNT-nin üzərində translyasiya baş verməyə, yəni zülal biosintez olunmağa. Və onda bizə sual verirlər ki, burada bir amin turşusunun zəncirə birləşməsinə nə qədər vaxt sərf olunur? Onda onu siz götürürsünüz ki, 5-də 1, 6-da 1 saniyə. Deməli, amin turşu qalığının zəncirə birləşməsi üçün gələn amin turşusu qalığı şəklində o birləşəcək. Zəncirə birləşməsi üçün 5-də 1 və yaxud da 6-da 1 saniyə vaxt sərf olunur. Yəni, həmin amin turşusunun zəncirə birləşməsinin götürsək ki, 1 saniyədə neçəsi birləşə bilər? 5-i və 6-sı. Mən bunun üstündə dayanmaq istəyirəm. Uşaqlarımız adətən nəyi tuta bilmirlər o məğzi? Yadımızda saxlayaq. Əgər ribosom 5-də 1 saniyə ilə işləyirsə, deməli bu 1 saniyədə 5-ini birləşdirir. 1 saniyədə zəncirə 5-ini qoşa bilir. Ancaq 6-da 1 ilə işləyirsə, onda 1 saniyədə o 6 dənəsini zəncirə qoşa bilir. Gəlin görək, hansında daha az vaxt sərf olunur? Təbii ki, 6-da 1 ilə işləyəndə. Deməli, maksimum sürətlə işləyirsə, minimum vaxt sərf olunur. Minimum sürətlə işləyirsə, maksimum vaxt sərf olunur. Bax, buna çox diqqətli olaq. Və siz reaksiyaya girməmişdən əvvəl amin turşularının MR-inin 128 olduğunu qəbul eləmişsiniz. 128. Reaksiyadan çıxdıqdan sonra isə onun 110 olduğunu qəbul eləmişsiniz. Nəyə görə? Bilirsiniz ki, zülal molekulasında zülalın ilkin quruluşu yaranan zaman yaranan rabitələr peptid rabitələrdir. Peptid rabitələrin sayı amin turşularının sayından, əgər mən amin turşusunun sayını n götürürəmsə, onda peptid rabitənin sayı n-1-dir və oradan su molekulası ayrılır. Su molekullarının sayı da yenə n-1-dir. Və məsələlərimizdə biz bundan istifadə eləyirik. Deməli uşaqlar, bizim amin turşusunun quruluşunu bu cür götürürük. Düzdür, bilirsiniz ki, radikallarda müəyyən bir fərq ola bilər, biz onu nəzərə almırıq. Bu radikaldır. Və burada biz NH2-ni
Belə də yaza bilərik ki, yəni bu özünə iki hidrogen birləşdiribdir. Amin qrupudur. Bu amin qrupudur. Və bu karboksil qrupudur. Və reaksiyaya girəndə bunun amin qrupundan bir hidrogen ayrılır. Digərindən isə, yəni bunun da burada biz bilirik ki, COOH-ı var. Bunun isə, yəni ikincinin OH-ı ayrılır. Və bunun ikisi bir yerdə bir molekula su ayırır. H2O. Ona görə də ikisinin arasından iki molekula, iki peptid rabitə yaranıb. Üçünün arasından iki molekula su, iki peptid rabitə yaranıb. Və buna görə də polipeptid bir zəncir əmələ gəlir. Çoxlu-çoxlu məsələlərimiz var uşaqlar. Yəni sizdən soruşurlar, zülal molekulasının biosintezinə gedibdir 2 dəqiqə vaxt. Bu vaxt ərzində maksimum zəncirə nə qədər amin turşusu birləşdirilə bilər? Deməli, biz burada maksimum vaxt sərf olunubsa, onu 5-ə bölməliyik və vaxt almalıyıq. Əgər mən belə desəm, deməli, səhv eləmiş oldum. Bax, bayaq mən istəyirdim sizə bunu çatdırım. Burada maksimum vaxt sərf olunubsa, deməli, yenə də 5-də, o maksimum sərfdə 5-lə gedib, 5 dənə pillə birləşdirib, 1 saniyədə minimum sürətlə gedibsə, onda maksimum sayda özünə birləşdirib amin turşusu. Və biz reaksiyalarımızda bəzən bizdən ayrılanın nə qədər su protonları ayrılıb deyirlər, nə qədər suyun emeri nəyə bərabərdir deyirlər. Təbii ki, əgər 100 dənə su ayrılıbsa zəncirdən, onda mən bunun emerini tapmaq istəyirəmsə, təbii ki, 18-ə vuracam. Bəs görəsən protonları necə hesablayacam? Artıq siz kimya fənninə müraciət eləmiş olursunuz və bilirsiniz ki, hər bir elementin sıra nömrəsi onun protonlarının sayıdır. Hidrogenin sıra nömrəsi Mendeleyevin dövrü sistem cədvəlində 1-dir. Oksigenin sıra nömrəsi 8-dir. Deməli, suyun protonlarının sayı, əgər mən 100 dənə H2O veribsə mənim məsələmdə, onda mən bu 100-ü indi vuracam neçəyə? 100 vuraq 10. Bu da bərabər olacaqdır 1000-ə. Məsələlərimizdə bunlardan istifadə olunur. Və bizim bir də rastlaşdığımız məsələlərin içərisində o çəkini, ölçünü hesablamaq asan məsələdir. Orada kitabımızda rəqəmlər verilib, onlar asandır. Bəzən bizə nə verilir? Bəzən bizə verilir ki, bizim amin turşularında olan radikalların çəkisi nə qədərdir və digər qrupların çəkisi nəyə bərabər olur? Deməli, bu zaman biz nəyə müraciət eləməliyik? Biz deyirik ki, reaksiyaya girməmişdən qabaq onun 128-dir emeri. Reaksiyadan çıxandan sonra onun emeri 110-dur. Deməli, mən burada bunu cəmləyəndə bilirsiniz ki, hidrogen 1-dir, karbon 12-dir, oksigen 16-dır. Bunları hesablayanda gəlir çıxır bununki 74-ə. Yəni, bax, bu hissəmiz 74-ə bərabərdir. Onda radikal hissəmizə, əgər mən 128-lə hesablayıramsa, 74 budur, təkrar eləyirəm, 128-lə hesablayıramsa, burada olan bu hissə 74-dür, onda radikala qalır 54. Reaksiyadan çıxandan sonra isə artıq amin turşusu qalığı deyirik biz buna. Amin turşusu qalıqlarında isə artıq bu 74-dən 18 çıxdı. Axı biz bayaq qeyd elədik ki, hər tərəfdən hidrogen və OH ayrılanda oradan 18 çıxır. Onda reaksiyadan çıxandan sonra məndən soruşsa, bu nə qədərdir? Artıq 74 yox, buna deyəcəm, bunun çəkisi, yəni bir amin turşusunun artıq yox, amin turşusu halqasının radikalsız hissəsinin çəkisi bu qədərdir.
daha reaksiyanı verirler bize, zülal biosintezi olundu, bu kadar alındı vesaire, onda siz bu rəqəmlerden istifadə edəcəksiniz. Bak bu bizim zülalların biosintezi məsələsində olan hissəmiz. Uşaqlar, indi gəlin biz fotosintez prosesini aydınlaşdıraq. Fotosintezin tənliyini siz bilirsiniz. Yəni biz bilirik ki, fotosintez budur. Karbon qazı, bitkilər bilirsiniz ki, yaşıl hüceyrələr bitkilərdə bu prosesi həyata keçirdir. Plus H2O və buradan alınır bir molekula glukoza və oksigen qazı da xaric olur. Və bilirik ki, reaksiyamızda 6 mol karbon qazı, 6 mol su, 1 mol alındı glukoza və 6 mol da oksigen ayrıldı. Bu bizim yaşıl hüceyrələrin, deyək ki, bitkilərimizin keçirdiyi fotosintezdir. Amma siz oxuyanda oxuyursunuz ki, fotosintezi ilk dəfə təkamül baxımından yanaşanda aparıbdı bakteriyalar. Qırmızı və yaşıl bakteriyalar. O reaksiyalara diqqətlə nəzər salarsınız. Yəni biz orada görürük ki, qırmızı bakteriyalarımız orada fotosintez keçirdib vaxtilə. Deməli, onlar sərbəst oksigen ayıra bilməyiblər. Sadəcə onların istifadə elədiyi qazımız hidrogen sulfiddir. Orada sərbəst kükürt ayrılıb və glukoza sintez olunub. Yaşıl bakteriyaların apardığında artıq orada karbon qazı istifadə olunur, suyla reaksiyaya girib, amma burada glukoza alınıb, amma oksigen sintez olunmayıb. Yəni, fotosintezin əlavə məhsulu yoxdur. İlk dəfə bu cür prosesi həyata keçirdən siyanin bakteriyalar olub. Və bu sizin dəstiklərinizdə var. İndi buna aid məsələlərimizdə biz nələrlə rastlaşırıq? Deməli, aydın olur ki, burada bizim soruşurlar məsələlərimizdə. Neçə litr karbon qazı sərf olunub? Və siz bilirsiniz ki, kimyadan bilirsiniz ki, qazların normal şəraitdə tutduğu həcm 22,4 litrdir. Deməli, mən bu altını 22,4-ə vuranda alırıq onun həcmini. Və baxırıq ki, burada da oksigen ayrılıb da, deməli elə ayrılan həcm bir-birinə bərabərdir. Yəni, 22,4 vuraq 6, 22,4 vuraq 6. Yəni, 22,4 vuraq 6 budur, 22,4 vuraq 6 da budur. Bunlarda heç bir fərq yoxdur. Və siz burada artıq bunun MR-ini hesablayanda, yəni glukozanın MR-ini hesablayanda və burada bunun MR-i 180 qramdır. Və indi bizə bir məsələdir. Aydınlıq gətirməliyik ona ki, siz oxuyursunuz ki, fotosintezin məhsuldarlığını soruşanda sizdə bu reaksiyanın gedişini bitkilər necə aparır? Aydın olur ki, bitki bir saatda yalnız 1 qram üzüm maddə hazırlaya bilir. Və siz bilirsiniz ki, 1 qramın da karbohidratın özündə saxladığı enerjinin miqdarı 17,6 kilo cəvuldu. Məsələlər bunun başında cəmləşir. Artıq buradan, bunları biləndən sonra məsələlərimiz buradan biz nəticəsini çıxardırıq ki, budur. Mən misal üçün bir misalı gətirmək istəyirəm ki, bəzən testlərinizin içində saatlar söhbəti gedir. Hansının məhsuldarlığı daha yüksəkdir? Cədvəl testlərini bir xəyalınıza gətirin və baxarsınız onlara. Orada deməli, mən alınan məhsulu sahəyə bölürəm. Ən çox hansı çıxırsa, deməli, onun məhsuldarlığı daha yüksək olubdur. Və fotosintezə aid reaksiyaların gedişində biz digər məsələlərlə rastlaşanda biz burada, məsələn, mənə sual oluna bilər ki, artıq litrlərlə yox, yəni həcmlə yox, qramla söhbətləri bəzən gedir. İndi mən burada nəyə nəzər salmalıyam? Siz bunun MR-ini hesablayanda ki, karbon qazının MR-i nəyə bərabərdir? Bu 44 çıxır. Ancaq gəlib biz oksigenin MR-ini hesablayanda
Misal üçün, oksigenin emeri nə qədərdir? Deyəndə, deyirik ki, oksigenin emeri burada artıq 32-dir. Və mən burada olan 6-nı 32-yə vuranda 6 dənə 2-in 12, 6 dənə 3-ün 18, 19. Bunu vuranda 6-ya 6 dənə 4-ümüz 24, 6 dənə 4-ümüz 24, 2-in də gəldim üstünə, elədi 264. Bunların deməli, artıq biz həcmini yox, miqdarını soruşanda, onda bu reaksiyada bunun fərqi olur. 264 çıxar 192. Bu da bərabərdir. Deməli, 4-dən 2-sini çıxanda 2-si, 7-si və alındı bizim 72 rəqəmimiz. Deməli, bunların miqdarı bu qədər fərqdir. Daha bizə nə məsələ verirlərsə, bu sizin əlinizdə əsas olur. Fotosintezdə bax bu cür məsələləri yadımızdan çıxartmayaq. Və bir də günəş şüalarının 1%-dən yarpaq istifadə edə bilir. Yəni, quruda yaşayan yaşıl yarpaqlar 1%-dən istifadə edə bilir. Əgər mənə sual verərlərsə, 5 qram üzü maddənin hazırlanması üçün, 50 qram üzü maddənin hazırlanması üçün nə qədər günəş enerjisi sərf olunub, sən artıq bilirsən ki, alınan enerjidən yalnız o 1%-dir. 100 dəfə çox günəş bizə enerji göndərib. Ümid varam ki, məsələlərdə bunlardan istifadə eləyəcəksiniz. Deməli, uşaqlar, bugün bizim öyrənəcəyimiz digər bir məsələ isə energetik mübadilədir. Energetik mübadiləni biz bölürük 3 mərhələyə. Birinci mərhələmiz bu hazırlıq mərhələsidir. Əgər hazırlıq mərhələsində istifadə olunubsa, nişastadan, nişasta parçalanır, bilirsiniz ki, nişasta glükozanın polimeridir və nişasta parçalanır glükozaya. Yəni, glükoza molekulları alınır. Glükoza molekulları ikinci mərhələyə daxil olur. Biz buna oksigensiz parçalanma, bəzən anaerob tənəffüs və başqa adları ilə də müraciət edə bilirik. Deməli, bu zaman bizim glikolizdə, yəni oksigensiz mərhələdə hansı reaksiya gedəcək? Bu mərhələdə glükoza burada biz qeyd elədik ki, oksigen iştirak eləmir, oksigensiz parçalanmadır. Plus 2 molekula A, D, F, plus 2 molekula H3PO4 və burada alınır nə? Burada alınır 2 molekula sütur su, plus alınır 2 molekula ATF və plus 2 molekula H2O. Və eyni zamanda burada alınır 200 kilojoul enerji. 200 kilojoul enerjinin 60% istilik şəklində yayılır, 40% isə ATF şəklində tutulub saxlanılır. Siz iki cür məsələlərə rast gəlirsiniz. Misal üçün, məsələlərdə bəzən mənə baxırsan ki, mən burada nə götürürəm? Əgər mənim 2 ATF-imdən 2 molekula ATF əmələ gəlibsə, 2 makroergik rabitə bərpa olunub. Hər makroergik rabitəmiz özündə 40 kilojoul saxladığına görə, onda bizim 40%-imiz elə eləyir 80 kilojoul. Onda 120 kilojoul da istilik şəklində nə eləyib? Ayrılıb. Amma faizə salanda burada bir misal üçün, siz bəzən baxırsınız ki, məsələlərinizdə haradasa, indi ikinci mərhələ də yazacaq, nəsə bir rəqəmlərdə 10 rəqəm və s. artıq əskik olur. Bilin ki, o faizə salandadır. Amma ən düzgün mən hesab edirəm ki, bax burada
açıb iki makroergik rabitə bərpa olunub da burada. Üçüncü mərhələsində, deməli bizim alınan məhsullar iki molekula süt tursumuz. Pilus burada iştirak edir artıq oksigenli parçalanmadı. 6 molekula oksigen, pilus 36 ADF, pilus 36 molekula H3PO4. Və bu reaksiyada alınır nə? Bu reaksiyada alınır karbon qazı, artıq burada. Biz deyirik ki, burada bunlar iştirak elədi və bu son parçalanma məhsuludur. Onda bizim reaksiyamızda alınır 6 molekula CO2 plus bizim 36 ATF-imiz var idi. Deməli, bizdə alınacaq 36 ATF. 36 ATF plus 42 H2O plus 2600 kilojoule enerji. Buradan birdən sual olunur ki, bu niyə 42 oldu? Burada elə özü qədər idi. Yəni ADF-in sayı qədər idi. Axı biz burada artıq karbon qazının da ayrıldığını gördük molekuladan. Deməli burada 42 H2O molekulası ayrılır. Və burada ayrılan enerjinin neçə faizi ATF-dir? Burada aydın olur ki, 55 faiz ATF var. 45 faiz isə istilik şəklində ətrafa yayılır. Yenə də, əgər mənə verilibsə ki, burada 36 ATF əmələ gəlib, mən bunu tapmaq üçün 36-nı vuracam neçəyə? 40-a. Çünki bir molekula bərpa olunub. 4 dənə 6-ın 24, 4 dənə 3-ün 12, 14, 1440 kilojoul. 1440 kilojoulu 2600-dən çıxanda yerdə qalan 1160-ımız da düşür bunun payına. Amma faizdən gələndə burada biraz hardasa 10 rəqəmi bir fərq alınır. Sizi çaşdırmasın. Əgər reaksiyaları götürürsünüz, bu qaydada yazırsınızsa, onda sizin məsələniz düz olur. Yəni, o 10 fərqi siz görəcəksiniz ki, deməli, onda o məsələ faizlə hesablanmışdı. Bax, buradan bizim istifadə edəcəklərimiz budur. Bir də uşaqları yadımızda saxlayaq ki, bizim anaerob orqanizmlər heç vaxt oksigenli mərhələdə ayrılan enerjidən istifadə edə bilmirlər. Çünki siz o reaksiyaları oxuyanda orada mitoxondri lazımdır. Bizim yəni oksigenli mərhələnin getməsi üçün nə lazımdır deyəndə deyir, orada zədələnməmiş mitoxondri lazımdır, elektron daşıyıcılar olmalıdır, oksidləşdiricilər olmalıdır və s. Deməli, onda bizim oksigenli mərhələ anaeroblar üçün doğru deyil. Məsələlərə rast gəlirsiniz. Askaridin bədənində, öküz soliterinin bədənində sərf olunan enerji soruşanda bilin ki, onların sərf elədiyi enerji yalnız bizim glikoliz nəticəsində ayrılan enerjidir. Yəni, siz bununla hesablayırsınız. Sağ olun əzizlərim, ümid varam ki, mənim bugün sizə dediyim bu, kiçik də olsa araşdırmalar sizin köməyinizə gələcək. Hələlik, sağ olun, gələn dərslərimizə gedər.